Sabiq deputat Etibar Hüseynov jurnalist Əvəz Zeynallının saxlanılması barədə fikirlərini bölüşüb. Sfera az bildirir ki, o ölkədə ciddi proseslərin getdiyini vurğulayaraq fikirlərini bu cür ifadə edib. Dövlətinə, prezidentinə sədaqətli həqiqətləri deyən hər kəsin müxtəlif adlarla torbası tikilib həbs edilir. Əvəz də belə getdi. Növbədə mənəm bunu bilin. Özü də bunu kimlərin əli ilə edirlər. Harada bir saqqın, ikiyüzlü yediyi qaba tüpürən varsa onların sabiq deputat həbs edilməyə hazır olduğunu əlavə edib. Azadlıqda bu cür məxluqlarla eyni havanı udmaqdansa elə içəridə oturmaq yaxşıdır. Qeyd edək ki, jurnalist Əvəz Zeynallının barəsində cinayət işi başlanılıb, hazırda istintaq hərəkətləri həyata keçirilir. Əlavə məlumat veriləcək deyə Baş Prokurorluqdan məlumat verilib.